Samux rayonundan olan sahibkar Tükəzbən Nəsibovanın problemə üst tutmaq səbəbi subartizyan qoyusu ilə bağlı yaşadığı problemdir. Əvvəlcə Tükəzbən xanımla tanış olaq. Tükəzbən Nəsibova Samux rayonunun Füzuli kəndindəndir. O, 2004-cü ildə 30 il ərzində əkilməyən torpaq sahələrində iş qurmaq qərarına gəlib. Elşad Tələvəz Toxumçuluq MMC-nin əsasını qoyan xanım 70 hektara yaxın sahədə günəbaxan bitkisi əkib. Sahənin suvarılması üçün 2 subartizyan quyusunu da şəxsi vəsaiti ilə qazdığını deyən Tükəzbən xanım 2018-ci ilə qədər işində uğurla irəliləyib. Hətta o, həmin il Azərbaycan Respublikasının iqtisadi inkişafına verdiyi töhfəyə və sahibkarlığın genişləndirilməsi ilə bağlı dövlət siyasətinin həyata keçirilməsində səmərəli fəaliyyətinə görə tərəqqi medalı ilə də təltif olunub. Amma elə 2018-ci ildə Tükəzbən xanımın problemləri başlayıb. Belə ki, subartizyan qoyularından birinin fəaliyyəti dayandırılıb. 2018-ci ilə qədər mən suvarma suyunda problemim olmuyor. Sadəcə 2018-ci ildə mənim istifadəyə və icarəyə verdiyim, istismara verdiyim artizanın birinin suyu xətti İşıq idarəsi tərəfindən dayandırıldı. Mən müraciət elədim işıq idarəsində ki, bəs xəttin bir naraliflər niyə? Dedi, suvarma sistemləri idarəsi bizə məktub göndərdi ki, filan kod nömrəli, filan reper nömrəli artsanın xəttin aralı. Mənim o artsana ehtiyacım yoxdur. Mən suvarma sistemləri idarəsində rəisi Gülağa müəllimin yanında olduğum bir dəfə yox dəfələrlə ki, Gülağa müəllim sahələri suvarmaq lazımdır, artsanın da xəttini aralatmışsınız, nə məsələdir? Dedim, mən icazə vermirəm artsanın işləməsinə. Dedim, niyə məqsəd nədir? Məqsədimi açıqlamadı. Hazırda əkin sahələrində hökm sürən vəziyyət heç də ürək açan deyil. Tükəzbən xanım bitkilərin tamamilə məhv olacağından narahatdır. Dün mənim icarəyə götürdüyüm ərazi 70 hektar ərazidir. Buranın da 2 artsan təmin edir. Artsanın biri dayandırdığı görə məhsulun suvarmasında problem yaranır. Hazırda görürsünüz ki, məhsulun texniki yetişkənlik fazasıdır. Halbuki bu hələ inkişaf eləməlidir. Texniki yetişkənlik fazasında 2 ay var. Amma ömrünü başa vurur, çünki suvarma yoxdur. Məhsuldarlıq da olmayacaq. Sahibkarın şirkətində mövsüm boyu 20-25 nəfər çalışır. Yəni, bu sahələrin məhsuldarlığının olması həm də sadə kəndlinin ruzisi deməkdir. Neçə illərdir biz aləmimizi bu təsərrüfatla dolandırırıq. 2 ildir ki, bu təsərrüfatın suyunu kəsirlər, su vermirlər. Biz adiyyatı qurumlardan xarş edirik, bu təsərrüfatın suyunu versin, biz ailəmizi dolandıraq. Deməyə yerimiz yox. 6 baş külfətəm. Çöllərdə gündəlik günəmuz işləyirəm, günəmuz işlədiyimizin haqqı yaxşı olur. Su yaxşı olanda, məhsul yaxşı olanda haqq da yaxşı olur. 2 ildir məhsulumuzu yaxşı yığa bilmirik, günəmuz pulumuzu da ala bilmirik. Problemə aydınlıq gətirmək üçün Samux Suvarma Sistemləri İdarəsinə müraciət etdik. İdarənin əməkdaşı Xəyal Cabbarov məsələnin əslində necə olduğunu izah etdi. 2004-cü ildə Elşad MMC rəhbəri Tükəzbən xanım öz şəxsi vəsaiti hesabına 2 ədəd subartizan quyusu qazdırmışdır. 2018-ci ilə qədər həmin ərazidə olan əkin sahələri həmin 2 ədəd subartizan quyusunun vasitəsilə suvarılmışdır. Tükəzbən xanım həmin Bərəkət Tərəvəz Toxumçuluq kooperativinin ərazisində olan torpaq sahələrinin suvarılmasına heç cür imkan yaratmamışdır. Və bunun nəticəsində həmin kooperativin əkdiyi 30 hektar günəbaxan sahəsi yanaraq tamamilə məhv olmuşdur. 2018-ci ildə Elşad MMC-nin Bərəkət MMC ilə arasındakı münaqişəni dayandırmaq üçün İdarə və Rayon Yerli İcra Hakimiyyətinin nümayəndələri Elşad MMC-nin rəhbərliyini və həmin adı çəkilən Bərəkət Tərəvəz Toxumçuluq kooperativinin rəhbərliyi ilə arasındakı münaqişəni dayandırmaq üçün icra hakimiyyəti və idarə tərəfindən nümayəndələr hər iki rəhbərliklə profilaktiki söhbətlər aparmağına baxmayaraq Elşad MMC-nin rəhbəri Tükəzbən xanım heç bir razılığa gəlməmişdir. Və bu razılığa gəlmədiyi üçün idarə tərəfindən 2018-ci ildə həmin subartizan quyuları elektrik şəbəkəsindən ayrılmışdır. Bununla yanaşı bir daha nəzərinizə çatdırmaq istəyirik ki, Elşad MMC ilə Azər Aqrar Dövlət İstehsalat və Emal Birliyi arasındakı müqavilə 2020-ci ildə bitmişdir. Əgər Tükəzbən xanım, deməli, əkin sahələrini suvarmaqdan ötürü idarəyə yenə müraciətlər etmişdir. Yəni, bir idarə olaraq həmin şirkətin, Elşad MMC-nin və Tükəzbən xanımın suvarma ilə təmin etməkdən ötürü yalnız onun bir yolu var ki, deməli, birinci Elşad MMC idarəyə olan borçlarını ödəməli və həmin ərazidə olan digər şəxs
ərazilərin əkdiyi torpaq sahələrinin su varılmasında və onları əkən şəxslərin hüququnu əgər pozmazsa, onların su varılmasını təmin etməyə köməklik göstərərsə, yenidən Elşad MMC-yə, yəni ki, Tikazban xanıma idarə tərəfindən müəyyən köməklər göstəriləcək. Yəni, istənilən halda kompromisə getmək məsələnin həlli deməkdir. Özü də tək bir tərəf üçün yox. Ümid edirik, Tükəzban xanım da bu tövsiyəni əsas götürəcək.